Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Rusiya qüvvələri Zaporojye vilayətinin Kaminkə kəndində nəzarət buraxılış məntəqələrini və komendantlığı ləğv ediblər. Axar az xəbər verir ki, bu barədə Ukrayna baş qərargahı məlumat yayıb. Həmçinin bildirilib ki, qarşı tərəf sözü gedən kənddən silahlı bölmələrin şəxsi heyətini də çıxarıb. Baş qərargah bu adımı Rusiya qoşunlarında şəxsi heyətin mənəvi-psixoloji durumunun həddən artıq aşağı səviyyədə olması ilə əlaqələndirir. Ermənistan Qarabağın işğalını qanuniləşdirmək və davam etdirmək üçün mediada Şərq və Qərb müttəfiqlərindən dəstək alıb, siyasi və hərbi yardımlar alıb, Türkiyə və Azərbaycana qarşı kampaniyaya başlayıb. Müharibə zamanı cəbhəyə uzaq və yaxın bölgələrdə Azərbaycanlı mülki əhalini hədəf alıb. Müharibə zamanı münaqişələr öz işğalını qanuniləşdirmək və davam etdirmək üçün raket hücumu kimi müxtəlif taktika və hilələrə əl atsa da, Azərbaycan qüvvələri öz torpaqlarını azad etməyə müvəffəq oldu. Gəncə Azərbaycan Xalq Cümhuriyyətinin ilk paytaxtı kimi strateji və çox mühüm mövqeyə malikdir. Bugün Gəncə böyüklüyünə və əhəmiyyətinə görə Azərbaycanın ikinci şəhəridir. Bura məhsəti Nizami Gəncəvi və Cavad Xan şəhəridir. Bu şəhər Qarabağdan çox uzaqda olsa da, Azərbaycanın Türkiyə və Avropaya karbohidrogen nəqli xətlərinə yaxınlığı və əhəmiyyəti səbəbindən müharibə zamanı Ermənistan raketlərinin hədəfinə çevrilib. Vaxtı ilə Səddam Hüseynin İran şəhərlərini bombalamaq üçün istifadə etdiyi Rusiya istehsalı olan Elbrus və Yaskəd raketləri döyüş başlığının optimallaşdırılması nəticəsində uzaq hədəfləri məhv edə bilir. Müharibə zamanı Ermənistan ordusu Rusiya istehsalı olan belə silahdan istifadə edərək Azərbaycanın yaşayış məntəqələrinə və dinc əhaliyə hücum edərək xalqı qorxutmaq məqsədi güdürdü. Ermənistan müharibəni Qarabağdan uzaqda yerləşən Azərbaycan ərazilərinə çəkməklə Azərbaycan qüvvələrini Qarabağdan kənarda erməni mövqelərini hədəfə almağa təhrik etmək istəyirdi. Bu aşkar hərbi cinayət cəhdlərinə baxmayaraq, Azərbaycan ordusu legitimlik yönümlü strategiya qəbul edərək Qarabağda yalnız işğalçıların müdafiə hücum mövqelərini məhv etməyə yönəldi. Yüksək texnologiyalı pualardan biri olan Bayraktar Ermənistanın dinç sakinləri qeyri-insani şəkildə qətlə yetirməsinə sarsıdıcı və şiddətli cavab verdi. Azərbaycan ordusu heç vaxt mülki əhalini hədəfə almayıb. Ermənistanın təxribatçı hərəkətlərinə baxmayaraq, qeyri-insani cavabdan çəkinib və yalnız işğal olunmuş ərazilərdə irəliləməyi hədəfləyib. Ermənistan ordusu Gəncə ilə yanaşı Naxçıvan Muxtar Respublikasının Ordubad şəhərini də hədəfə alıb. Bu hücumun məqsədi Türkiyəni döyüş meydanına çəkmək idi. Çünki Türkiyə Moskva müqaviləsinə görə Naxçıvan üçün qarant ölkədir. Ona görə də üçüncü ölkənin Naxçıvana hər hansı hücumu Türkiyənin reaksiyasına və müdaxiləsinə səbəb ola bilərdi. Bu İrəvana Rus və Fransız müttəfiqlərini döyüş meydanına çəkmək və kömək istəmək üçün təsirli bəhanə verə bilərdi. Ermənistan və onun müttəfiqlərinin Qarabağda hansısa xarici qüvvələrin olması ilə bağlı yaydığı xəbərlər İrəvan administrasiyasının törətdiyi hərbi cinayətləri gizlətməyə yönəlmiş qara təbliğat fəaliyyəti idi. Qarabağda Azərbaycan silahlı qüvvələrinə dəstək verən bu döyüşçülərin mövcudluğuna dair sübut kimi beynəlxalq səviyyədə heç bir etibarlı sənəd və sübut yoxdur. Jurnalistlərin bununla bağlı suallarına cavab olaraq Ermənistan rəsmisi deyib ki, sözü gedən döyüşçülərin cəsədləri qabanlar tərəfindən yeyilib. Agnotologiya adlı bir elm sahəsi var ki, onun vəzifəsi şəxsi mənafi üçün cəhalət və yalanın yayılmasını öyrənməkdir. Müharibədə xarici qüvvələrin olması ilə bağlı xəbərlər bu elm sahəsinin mövzusu olacaq. Fransa mediasının rəhbərliyi etdiyi bu təşəbbüslər Fransanın keçmiş prezidenti François Mitterrand'ın PKK terror ünsürlərinə qarşı siyasətini oyadır. Bu üsul illərdir ki, proksi qüvvələri qidalandırmaq üçün istifadə olunur. Bu əsassız iddialar işğal altındakı Qarabağda partizan müharibəsi başlatmaq üçün Ermənistan tərəfindən asala YPG və PKK terrorçuları bölgəyə dəvət olunarkən ortaya atılıb. Bu ərazi çətin dağlar və minalanmış ərazilər 3 terror qruplaşmasının fəaliyyəti üçün əlverişli hesab edilirdi. Ermənistanın məqsədi Azərbaycan ordusunun gücünü zəiflətmək və bölgənin azad olunmasının qarşısını almaq üçün Qarabağı Suriyaya çevirmək idi. Buna baxmayaraq, Azərbaycan ordusunun xüsusi təyinatlıları Ermənistan ordusunun zəif və yorğun əsgərlərini və Asala terrorçu qüvvələrini darmadağın etdi. Cəbrayıl şəhərinin Ermənistan ordusu və Asala terrorçularından azad edilməsi buna sübutdur. Ermənistanın Şərq və Qərb müttəfiqlərinin dəstəyi bu ölkənin Qarabağda məğlubiyyətinin qarşısını ala bilmədi. Yenə də bəzi iri kivlər Qarabağda baş verənləri təhrif edir. İranın daxilində və xaricdə fars dilində xəbərlər yayan kivlər də Azərbaycanın ərazi bütövlüyünü müdafiə etməsinə haqq qazandırmasına məhəl qoymadan bu münaqişəni Ermənistan-Türkiyə müharibəsi kimi qələmə verməyə çalışırdı. Digər tərəfdən Rusiya silahlarının Mahaçqaladan Ənzəliyə,
Oradan isə Nordus sərhəd qapısından keçərək Ermənistana göndərildiyi barədə çoxlu məlumatlar var idi. Konstitusiyada və İslam Respublikası sisteminin ideallarında müsəlmanların, xüsusilə şiələrin dəstəklənməsinin vacibliyi vurğulansa da, İran dövləti bir paradoksa girmiş və ya bəlkə də Qarabağ məsələsinə münasibətini dəyişmiş ola bilər. Bu paradoksal vəziyyət müsəlman Uyğur türkləri məsələsində də müşahidə olunur. Əhalisinin az olmasına və bazarının çox zəif olmasına baxmayaraq, Ermənistan Türkiyədən Cənubi Qafqaza gedən marşrut üzərində yerləşdiyinə görə həmişə İranın diqqət mərkəzində olub. İran dövlət rəsmiləri və Türkiyə əhalisinin sıx olduğu vilayətlərdə cümə imamlarının açıqlamaları daxili ictimaiyyətə yönəlib və bu ölkədəki türk vətəndaşlarının emosiyalarına nəzarət etmək məqsədi daşıyır. Rusiyanın susqunluğu və İranın yanlış siyasəti ucbatından Rusiyanın Qafqazda üzləşdiyi tənhalıq bu ölkənin diplomatik orqanlarının münasibətini yumşaldıb. İran hakimiyyətinin bəyanatlarının dəyişməsinə səbəb kimi, İrandakı türklərin Təbriz, Tehran və digər şəhərlərdə keçirdiyi etiraz aksiyalarını göstərmək olar. İran Erməni Apostol Kilsəsi ötən illərdə oxşar məsələlərlə bağlı sərt açıqlamalar versə də, İran hakimiyyətinin son münasibətindən sonra hələ də Qarabağın işğaldan azad edilməsinə sərt reaksiya göstərə bilməyib. Azərbaycan ordusunun 30 ilə yaxın müddətdən sonra ələ keçirdiyi bu fürsət çox dəyərlidir. Moskvanın Nikol Paşinyan hökumətindən narazılığı, İran iqtisadiyyatının zəifliyi, yeni növ koronavirus epidemiyası, Rusiyanın Belarus, Qırğızıstan və Litvada üzləşdiyi çoxsaylı problemlər Navalni məsələsi və iqtisadiyyatın kəskin azalması kimi amillər Türkiyə dəstəyi və ən nəhayət Azərbaycan əsgərinin gücü işğal altında olan Qarabağın azad edilməsinə yol açdı. Rusiyalı Nobel mükafatçısı, Nezavisimaya qəzetanın baş redaktoru Dmitri Muratov son müsahibələrinin birində deyib ki, dahi Rus şairi Aleksandr Puşkin 1837-ci ilin fevralında yox, 2022-ci ilin 24 fevral günü qətlə yetirilib. Yəni, Ukraynaya qarşı qanlı işğalçılıq müharibəsinin başlandığı gün Rus ədəbiyyatının, elminin, incəsənətinin, mədəniyyətinin bütün dünya üçün öldüyü günə çevrilib. Ona görə də həmin gün təkcə Puşkini yox, Dostoyevskini, Tolstoyu, Bulgakovu, Çaykovskini, Rahmaninovu və digər mütəfəkkirləri də öldürdülər. Əslində, zatən fundamental xarakteristikalarında həddindən çox qüsurlu məqamlar olan Rus hakim zümrəsini, elitasını bu savaş bir qədər də gün işığına çıxararaq, onun mütləq əksəriyyətinin nə qədər çürük, qəddar, ədalətsiz, feodal mahiyyətə malik olduğunu ortaya qoydu. Artıq əsrlər boyu böyük imperiya iddialarında olan və hazırda da bu iddianın doğurduğu şovonizm, millətçilik, müstəmləkəçilik ideyalarından qurtula bilməyən, bu dövlət Ukrayna savaşı uzandıqca daha dərin siyasi, iqtisadi, sosial, demoqrafik bataqlığa düşməklə yanaşı, böyük bir mənəvi bataqlığa çevrilir. Bu dövlətin eybəcər və ən əsası da onun gələcəyi ilə bağlı bütün ümidləri puç edən cəhətlərindən biri odur ki, Rusiyanın böyük fitri istedad, intellekt sahibi olan dünya şöhrətli ziyalıları, mədəniyyət, elincə sənət, ədəbiyyat xadimləri də bəzi istisnaları çıxmaq şərt ilə, çarın qarşısında lakeylik edir. Bu yarı kriminal dövlətin istər başqa bir dövlətə, istərsə də öz vətəndaşlarına qarşı ən qəddar, ədalətsiz, çirkin davranışlarına haqq qazandırır, onu dəstəkləyirlər. Məsələn, dünyaca ünlü Rusiya kinorejissoru, senaristi, möhtəşəm əsərlər yaratmış Andrey Konçalovski hələ müharibədən çox illər, əvvəl Rus cəmiyyətinin mentalitetinin tarixən ədalətsiz, çürük əsaslar üzərində durduğunu bildirirdi. Bunun acı nəticələrini statistik göstəricilərlə əsaslandıraraq deyirdi ki, Rus cəmiyyətinin mənəvi çöküşü fiziki çöküşü ilə paralel gedir. Misal üçün, Rusiya əhalinin azalma tempinə görə dünyada liderdir. Bununla yanaşı Rusiyada uşaq evlərindəki hər 10 uşaqdan 8-inin valideyni sağdır, həyatdadır. Yəni, bu adamlar sadəcə uşaqlarını atıblar. Necə ki, qocalar evlərindəki hər 10 yaşlı Rusdan 8-inin həyatda olan və onlara baxa biləcək maddi imkanlara malik övladları, yaxınları var. Müxtəlif mənbələr Rusiyada minimum 2 milyon, maksimum 5 milyona dək evsiz uşaq olduğunu bildirir. Müqayisə üçün Rusiyadan 10 dəfə artıq 1.4 milyard əhalisi olan Çində evsiz uşaqların sayı cəmi 200 min nəfərdir. Rusiya valideynləri tərəfindən atılan uşaqların sayına və cinsi istismar, zorlama da daxil olmaqla uşaqlara qarşı törədilən cinayətlərin sayına görə də dünyada birinci yerdədir. Ətraflı Rusiyada ildə narkotikdən azı 30 min, alkoqolizmdən isə azı 70 min insan ölür. Bu rəqəmlərdən sonra Putinin Ukraynada artıq sayı yavaş-yavaş, 100 minə yaxınlaşan Rusiyalını gözünü qırpmadan qırığına verməsi təbii görünür. Ancaq bir neçə il əvvəl bu statistikanı səsləndirən və hakimiyyəti tənqid edən Konçalovski bugün Rusiyanı daha da dərin bataqlığa sürükləyən Ukraynaya qarşı qanlı, cinayətkar
işğalçı müharibəyə haqq kazandırır və Putini cəsarətli lider adlandırır. Bu, Rus inteligensiyasının çürük, saxta, mənəvi xəstə mahiyyətini əks etdirən və gələcək faciələrini şərtləndirən acınacaqlı faktlardan biridir. Və Azərbaycanı Rusiyanın quyruğuna bağlamaq istəyən bizdəki rusbaşlar bizi məhz yuxarıda qeyd etdiyimiz keyfiyyətlərə, malik bir topluma, zihniyyətə calaq etmək, onun əsarətinə salmaq istəyirlər. Bu statistikaya bir göstəricini də əlavə etməyə dəyər, Rusiyanın işğalçılıq müharibəsindən öncə azad etməyə getdiyi Donbasda 2020-ci ildə 8, 2021-ci ildə isə cəmi 5 dinc sakin Ukrayna ordusu ilə təmas xəttinə yaxın ərazilərdə mərmi yaxud güllə yarısından həlak olmuşdu. Müharibə başlayandan sonra isə Rus dünyasının 8 ildən çoxdur at oynatdığı həmin Donbasda həlak olan dinc əhalinin və Rus ordusu tərkibində Ukraynaya qarşı döyüşlərdə o dünyaya göndərilən yerli rusların sayı 10 minlərə hesablanır. Budur separatizmin və Rus dünyası aşiqlərinin aqibəti. Hansı ki, məsələn, Rusiya işğalından əvvəl 2012-ci ildə Donetskdə futbol üzrə Avropa çempionatının oyunları keçirilirdi. Region inkişaf edir, çiçəklənirdi. Putin özünün rəhbərlik etdiyi Rusiyanın bütün bu biabırçı göstəricilərindən və Ukraynada törətdiyi terrordan, hərbi cinayətlərdən, işğaldan sonra utanmadan da Ukraynaya süni dövlət deyir, Ukraynalıların isə ruslarla eyni xalq olduğunu iddia edir. O zaman belə çıxır ki, Rusiya öz xalqını qırır, ev eşiyindən didərgin salır, şəhərlərini, kəndlərini yer üzündən silir, qışın ortasında işıqsız, susuz, qazsız qoyur, hətta nüvə silahı ilə hədələyir. Yeri gəkilmişkən, Rusiyanın Ukraynaya qarşı irəli sürdüyü eyni argumentdən ermənilər də bizə qarşı istifadə edirlər. Bu, Ukrayna kimi bizim də güya süni dövlət olmağımızla bağlıdır. Burada da Rusiya ilə Ermənistan eyni cəbhədə yer alır, eyni absurd, əsassız və həyasız tezisdən çıxış edir. Ancaq bilinmir ki, bu uydurma süni dövlətlə təbii dövlət anlayışlarının fərqi nədir? Ümumiyyətlə, o şeyə süni deyilir ki, onu təbiət yox, insan yaradır. Bütün dövlətlər insanların əsəridir və saxta tarix nağılları, uydurmaları əsasında dövlətləri süni və təbii kimi kateqoriyalara bölmək yalnız Rusiya və Ermənistan kimi oxşar cəhətlərə malik çürük, işğalçı, şərböhtan mahiyyətli ölkələrin, dövlətlərin əsas arqumenti ola bilər. Belə dövlətləri isə bütün dünya yığışsa, başa salmaq, maarifləndirmək, ağıllandırmaq mümkün deyil. Yeganə yol onların üzərində sarsıdıcı qələbə qazanmaqdır. Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev və FİT direktoru Aleksandr Bortnikov Ukraynaya silahlı müdaxilənin ən qatı tərəfdarları olub, faktiki olaraq Prezident Vladimir Putini əməliyyata başlamağa inandırıblar. Bu barədə Britaniyanın TTMS nəşri yazıb. Jurnalist oyun iddia edir ki, digər mənbələrlə yanaşı, işğala hazırlıq tarixi ilə tanış olan Rusiya rəsmiləri ilə söhbətlərə əsaslanır. Müəllifin fikrincə Patrushev, Bortnikov və Rusiya hüquq mühafizə orqanların, onların çevrələri Ukraynaya qabaqlayıcı zərbənin vacibliyinə əmin idilər. Bu komanda Rusiyanı güya qərbdən gələn böyüyən strateji təhlükədən xilas etməyin vacibliyini müdafiə edirdilər. İddialara görə Rusiya Qvardiyasının direktoru Viktor Zalatov qapadılmış Echo Moskva radiostansiyasının baş redaktoru Aleksey Venediktovla söhbətində bildirib ki, Ukrayna yoxdur, sadəcə olaraq Amerika və Rusiya arasında sərhədin keçdiyi ərazi var. İşğalı birbaşa hazırlayanlar arasında Putinin özü ilə yanaşı Patrushev, Bortnikov və Müdafiə Naziri Sergey Şoygunun da adı var. Lakin onun ideoloq yox, eyni zamanda bəzən tərəddüd göstərən ifaçı rolunu oynadığı deyilir. Eyni zamanda Patrushev Putinin ətrafının ən önəmli fiqurunun adıdır. Nəşr burada COVID-19 pandemiyasının başlanmasından sonra Rusiya prezidentinin təcrid olunmasının mühüm rolunu qeyd edir. Putinin məsləhətləşdiyi insanların dairəsi əhəmiyyətli dərəcədə azalıb və Ukrayna üzərində nəzarətin həyata keçirilməsinin vacibliyinə inanan insanlar qalıb. Beləliklə, Kreml rəhbərinin yaxın ətrafında qərblə döyüşmək istəyənlərin sayı çoxluq təşkil etməyə başladı. Onlardan birinin iş adamı Yuri Kovalçuk olduğu bildirilir. Müharibə ilə bağlı əsas qərar 2021-ci ilin yayının sonunda verilib. Xarici İşlər Naziri Sergey Lavrova isə müharibədən qaçmaq üçün qərbdən daha çox güzəşt almağa çalışmaq tapşırılıb. İddialara görə Lavrovun özü də qarşıdurmanın sülh yolu ilə nəticələnməsinə nail olmaq istəyirdi və əmin idi ki, Putin də bunu istəyir. Rusiya Xarici İşlər Nazirliyinin 2021-ci ilin dekabrında tərtib etdiyi sözdə təhlükəsizlik zəmanəti tələbləri Qərb üçün məqbul deyildi. Eyni zamanda TTMS-in qeyd etdiyi kimi Qərb diplomatları, o cümlədən Britaniya diplomatları bu tələbləri yanlış şərh etdilər.
Onlar hesab edirdilər ki, Rusiya danışıqlar aparmaq və qərbi güzəştin bir hissəsi kimi bəzi güzəştlərə getməyin zəruriliyinə inandırmaq istəyir. Əslində söhbət ultimatumdan gedirdi. Tetimes yazır ki, Rusiya elitasının əksəriyyəti, hətta Təhlükəsizlik Şurasının üzvləri belə Putinin fevralın 21-nədək müharibəyə başlamaq qərarından xəbəri olmayıb. Putinin mətbuat katibi Dmitri Peskov müharibə başlayandan sonra şəxsi söhbətində bildirib ki, Təhlükəsizlik Şurasının əksər üzvlərinə Kiyevə qarşı gözlənilən hücum barədə yalnız bu qurumun iclasından sonra məlumat verilib. Peskov bildirib ki, fevralın 21-də iştirakçılara Təhlükəsizlik Şurasının iclasının canlı yayımlanacağı bildirilib. Əslində isə göstərilməyib və daha sonra efirə verilib. İddialara görə Putinin qondarma xüsusi əməliyyata başlamaq çağırışı fevralın 23-də qeydə alınıb. Ertəsi gün səhər tezdən Ukraynaya geniş miqyaslı işğala start verilib. Rusiya hakimiyyətinin nümayəndələri hələ ki Timis'in materialını şərh etməyiblər.